Məlum olduğu kimi, işğaldan azad edilmiş ərazilərdə iqtisadi inkişafın sürətləndirilməsi ilə bağlı bəzi tədbirlər haqqında dövlət başçısı tərəfindən 2021-ci il 10 dekabr tarixli sərəncam imzalanıb. Sərəncamın icrası ilə bağlı sosial sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilib. Qanunvericiliyə edilən dəyişikliyə əsasən artıq həmin ərazilərdə fəaliyyət göstərən sahibkarlar ödədikləri məcburi dövlət sosial sığorta haqlarını dövlət büdcəsi hesabına subsidiya vasitəsilə geri ala biləcək. Dəyişikliyə əsasən, rüb ərzində sığorta edənin vəsaiti hesabına muzlu işdən gəlir əldə edilən sığorta olunanların xeyrinə ödənilmiş məcburi dövlət sosial sığorta haqları dövlət büdcəsindən 10 il müddətində subsidiyalaşdırılacaq. Belə ki, subsidiyalaşdırma prosesi mərhələli şəkildə həyata keçiriləcək, işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən işə götürənlər tərəfindən işçilər üçün ödənilən sosial sığorta haqları 2026-cı ilə qədər tam olaraq dövlət tərəfindən subsidiya olunacaq. 2026-cı ildən başlayaraq 3 il ərzində subsidiya faizi 80%, sonrakı 2 ildə 60% və ona uyğun olaraq daha sonra 40% olacaq. Muzlu işçisi olan sahibkarlarla yanaşı, sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərə, o cümlədən sabit qəbz və fərqlənmə nişanı əldə etməklə fəaliyyət göstərən fiziki şəxslərə də özlərinə görə ödədiyi məcburi dövlət sosial sığorta haqlarının 10 il müddətində 100% miqdarında subsidiyalaşdırılması nəzərdə tutulur. Dəyişikliyin məqsədi isə işğaldan azad edilən ərazilərdə sahibkarlıq mühitinin daha da yaxşılaşdırılması, əlverişli şəraitin yaradılması və sığorta edənlərin xərclərinin minimum səviyyəyə endirilməsidir. Lakin bir istisna var. Subsidiyalaşdırılma dövlət və neft-qaz sahəsində, həmçinin qeyri-dövlət sektorunda maliyyə və avtonəqliyyat vasitələri ilə yük daşıma sahələrində fəaliyyət göstərən, eləcə də dövlət büdcəsinin vəsaiti hesabına mal, iş və xidmət təqdim edən podratçılara şamil edilmir. Subsidiya sosial sığorta haqqında Azərbaycan Respublikasının qanununda nəzərdə tutulan hesabatın təqdim edilmə dövrü bitdiyi tarixdən, habelə sabit qəbz və fərqlənmə nişanı ilə fərdi qaydada fəaliyyət göstərən fiziki şəxslər üzrə rüb başa çatdıqdan sonra 30 gün müddətində həyata keçiriləcək.